32 il əvvəl Bakıda törədilən bəşəri cinayətə Dünya Birliyi tərəfindən bugünədək lazımı hüquqi qiymət verilməyib və ikili standartlar hələ də davam edir. Ombudsman Səbinə Əliyeva jurnalistlərə açıqlamasında belə deyib. Azərbaycan xalqının müstəqilliyə aparan yolun bir başlanğıcı idi. 2020-ci ildə Cənab Prezident Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə əzəli torpaqlarımız işğaldan azad olundu. Tarixi ədalət bərpa olundu. Keçmiş məcburi köçkünlərin öz ata-baba yurdlarına qayıtmaq üçün bir zəmin yaradıldı. Məlumdur ki, bu proses müəyyən səbəblərə görə ləngiyir. Çünki bütün ərazilər minalanıbdır. Biz dəfələrlə bu haqda bütün beynəlxalq qurumlara müraciət etmişik. Lakin təəssüflər hissi ilə qeyd etməliyəm ki, bugünə qədər ikili standartlar hələ də mövcuddur.